məskunlaşma, işğal altında olan ərazilərdə, olmuş ərazilərdə qanunsuz məskunlaşma, mülki obyektlərin və mülki əhalinin nişana alınması və məhv edilməsi və hərbçilərimiz və mülki şəxslərimiz meyitləri üzərində təhqir edici əməllərin törədilməsi. Digər bu məsələlər hamısı bizim şikayətimizdə əks etdirilmişdi və Avropa Məhkəməsinə təqdim edilmişdi. Və bununla bağlı mən həmçinin onu da demək istərdim ki, indi siz də Zahid müəllim ona da istinad elədiniz ki, hal-hazırda bizim şimalımızda, bizdən şimalda, Ukraynada gedən müharibə ilə bağlı müxtəlif beynəlxalq aktorlar müdaxilə eləyir, kömək göstərir və s. Lakin biz 30 il ərzində demişdik ki, eyni əməllər Azərbaycana qarşı törədilir və bizə burada beynəlxalq hüquq pozulur. Lakin heç bir dövlət, demək olar ki, heç bir dövlət, hətta beynəlxalq təşkilat bu məsələyə müdaxilə etməmişdir. Əlbəttə ki, biz deyə bilərik ki, ikili standartlar, ikili standartlardan da çoxdur burada, bu çox, çox şahəli standartlardır. Lakin bu, Azərbaycan dövlətinə beynəlxalq aləmdə ayrı seçkiliyin bir nümunəsidir. Və mən dəfərlərlə öz həmkarlarıma demişdim, Avropa dövlətlərində çalışan həmkarlarıma demişdim ki, əgər o zaman siz müdaxilə etsəydiniz, indiki vəziyyət olmazdı. Çünki məsələn, indi Avropa Məhkəməsində Ukrayna-Rusiyaya qarşı iş üzrə icraat başlanılmışdı və demək olar ki, Avropa Şurasının üzv dövlətlərinin əksəriyyəti bu işdə Ukraynanın tərəfində üçüncü dövlət qismində çıxış eləyib, müraciət eləyib. Lakin bizim şikayətimizdə, hətta Çıraqov Ermənistana qarşı, Azərbaycan Ermənistana qarşı şikayətdə heç bir dövlət bunu eləməyib. Bu nə deməkdir? Bu yenə də göstərir ki, bizə qarşı ayrı seçkiliyin mövcuddur və biz öz haqqımızı müdafiə etməyə davam etdirməliyik, daha da israrlı olmalıyıq, daha da ciddi faktlar masa üzərinə qoymalıyıq və əminəm ki, bizim biz bu sahədə də qələbə çalacağıq və əlbəttə ki, uğurlar əldə edəcəyik. Nəhayət, bu Avropa Məhkəməsində olan şikayətlə bağlı mən əminəm ki, Avropa Məhkəməsi haqlı qərar qəbul edəcək, ədalətli qərar qəbul edəcək və pozulmuş, yəni Azərbaycan əhalisinin pozulmuş hüquqların bərpası məqsədi ilə Ermənistan üzərinə kompensasiya, təzminat müəyyən ediləcəkdir və buna biz nail olacaq. Çox sağ olun, Zahid müəllim, minnətdarımız. Hörmətli Çingiz müəllim, təşəkkür edirik. Çox maraqlı çıxışınıza görə, vacib məlumat yükünə görə. Əziz dostlar, beynəlxalq hüquq sahəsində bizim peşəkar mütəxəssislərimizdən biri olan Milli Məclisin Hüquq Siyasəti Dövlət Qoruculuğu Komitəsinin üzvü hörmətli Nizami Səfərova söz vermək istəyirəm. Nizami müəllim, buyurun. Sağ olun. Hörmətli xanımlar və cənablar, bu əhəmiyyətli tədbirin keçirilməsi və mənə çıxış etmək imkanı verildiyinə görə Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Hörmətli Zahid Oruca və mərkəzin kollektivinə dərin minnətdarlığımı bildirirəm. Hörmətli konfrans iştirakçıları, beynəlxalq cinayətlərin təqibi, soyqırım, insanlıq əleyhinə cinayətlər, müharibə cinayətlərinə görə cəzasızlığın aradan qaldırılması Dünya Birliyinin üzv dövlətlərinin qarşısında duran əsas hüquqi prioritetlərdən biridir. Bu prioritetin reallaşmasında fundamental problemlər sırasında müharibə cinayətlərin substantiv, yəni maddi hüquq tərkibinin müəyyənləşdirilməsi xüsusi ilə qeyd olunmalıdır. Nəzərə almaq lazımdır ki, müharibə cinayətlərinin müasir konsepsiyası insanlıq məfhumunu sarsıdan bu cür əməllərin beynəlxalq humanitar hüququn ciddi pozuntuları kimi tövsif edir. Nəzərə almaq lazımdır ki, müharibə cinayətləri 4 beynəlxalq cinayətin, yəni təcavüz, insanlıq əleyhinə cinayətlər, soyqırım və müharibə cinayətləri kateqoriyasına daxil olan cinayətlərdir. Ciddi pozuntular 12 avqust 1949-cu il tarixli 4 Cenevra Konvensiyası və onların 8 iyun 1977-ci il tarixli 1-ci protokolun müddaların pozulmasını nəzərdə tutur
və terminoloji baxımdan bu hüquqi aktların ingilis və fransız dillərindəki autentik mətnlərində öz əksini tapıb. Ciddi pozuntular bir tərəfdən beynəlxalq xarakteri silahlı münaqişələrin qurbanlarının müdafiəsinə yönələn norma və prinsiplərin, digər tərəfdən isə hərbi əməliyyatların aparılmasının vasitələri və üsullarını məhdudlaşdıran qaydaların yaxud müharibə adətləri və qanunlarının pozulmasını ehtiva edir. Məhz bu iki məqam Ermənistan silahlı qüvvələrinin və marionet separatçı rejimin törətdikləri müharibə cinayətlərini xarakterizə edir. Bu cür cinayətlərin sistemləşdirilməsi üçün onların Cenevrə hüququnun, yəni qeyd etdiyim 4 Cenevrə konvensiyası və həmin konvensiyalara əlavə protokolların müəyyən edilən konkret qadağaların pozulması müəyyən edilməlidir. Ancaq burada bir mühüm məsələyə biz diqqət yetirməliyik. Ermənistanın silahlı qüvvələri tərəfindən yol verilən müharibə cinayətləri düşmən tərəfinin Azərbaycana qarşı apardığı asimmetrik müharibənin nəticəsidir. Bu terminologiya beynəlxalq hüquq leksikonunda uzun illərdir ki, yer alıb. Asimmetrik müharibə müxtəlif səviyyələrdə, hərbi strateji, operativ, siyasi səviyyədə və müxtəlif formada, məsələn, terror usullarından istifadə etməklə aparıla bilər. Ancaq hər bir halda uzun illərdən bəri formalaşan və silahlı münaqişələri tənzimləyən beynəlxalq hüquq normaları və prinsiplərin açıq-aşkar pozulması və nəticə etibarilə müharibə cinayətlərinin törədilməsini ehtiva edir. Asimmetrik müharibənin tipik göstəriciləri mülki əhaliyə və mülki infrastruktur obyektlərinə hücumlar, qadağan edilən müharibə vasitələrindən, klaster, kaset, fosfor substratlarından istifadə, girovlara və hərbi əsirlərə qəddar qeyri-insani rəftar, işgəncələr və onların qətlə yetirilməsi, ətraf mühitə uzun müddətli və geniş miqyaslı ziyan vurulması, muzluların və uşaqların hərbi əməliyyatlara cəlb edilməsi və s. Şübhəsiz ki, reqlament çərçivəsində, yəni mənə ayrılmış vaxt çərçivəsində bütün bunlar barədə müfəssəl məlumat vermək mənim imkanım xaricindədir. Ona görə xahiş edirəm, nəzərə alasınız ki, bu məsələ ilə bağlı məlumatlar müəyyən dərəcədə fragmentar xarakter daşıyacaq. İlk növbədə qeyd eləmək lazımdır ki, həm Azərbaycan, həm Ermənistan 4 Cenevra konvensiyasının iştirakçısıdır. Azərbaycan Cenevra konvensiyalarını 24 aprel 1993-cü ildə ratifikasiya etmişdir. Ermənistan həm 4 konvensiyanı, həm 2 əlavə protokola 7 iyun 1993-cü ildə qoşulmuşdur və həmin vaxtdan bu sənədlərin müddalarına əməl edilməsi artıq Ermənistanın hüquqi öhdəliyidir. Ancaq çox təəssüf ki, beynəlxalq müqavilələrlə ümumiyyətlə heç Ermənistan şəkildə, total şəkildə beynəlxalq hüquq müqavilələrinin müddalarını pozmuşdur. Ermənistan silahlı qüvvələrin və rejimin törətdikləri müharibə cinayətləri sırasında ilk növbədə mülki əhaliyə və mülki infrastruktur obyektlərinə hücumlar qeyd edilməlidir. 4-cü Cenevra konvensiyası, yəni müharibə zamanı mülki şəxslərin müdafiəsi haqqında konvensiya bu cür hücumları qəti qadağan edir. Ancaq qeyd etdiyim Cenevra hüququndan irəli gələn qadağaları pozaraq Ermənistan nəinki münaqişə zonasında, hətta münaqişə zonasından çox-çox uzaqlarda yerləşən Azərbaycanın yaşayış məntəqələrinə zərbələr endirmişdir. Çoxsaylı insan itkisi olmuşdur. Mülki infrastruktur obyektləri dağıdılmışdır. Ermənilərin törətdiyi digər bir müharibə cinayəti bu, qadağan edilmiş silahlardan istifadədir. Biz klaster kaset sursatları haqqında tez-tez söhbət açırıq, ancaq nəzərinizə çatdırmaq istərdim ki, klaster sursatları, kaset sursatları havada açılan və çox sayda partlayıcı elementləri və kiçik bombaları geniş əraziyə yayan sursat konteynerləridir və modelindən asılı olaraq bu kiçik bombaların sayı onlarla elementdən başlayaraq 600-dən çox ola bilər. Bu tip olan sursatlar hədəf seçmək imkanına malik deyil və çoxsaylı araşdırmalara görə klaster bombaları qurbanlarının 98%-ini məhz mülki əhali təşkil edir. Ümumiyyətlə, bu cür silahların qadağan edilməsi beynəlxalq hüquqda
mövcud olan bir tendensiyadır və 30 May 2008-ci ildə klaster kaset sursatları haqqında xüsusi bir konvensiya qəbul edilib Dublin şəhərində 1 Avqust 2010-cu ildə qüvvəyə minib və onun 110-dan çox iştirakçısı var. Burada çox mühüm bir hüquqi sual meydana çıxır və bu sual təkcə qadağan edilmiş silahların tədbiqi ilə bağlı deyil, ümumiyyətlə geniş mənada bir çox məsələləri özündə ehtiva edir, məsələn, minalanmış ərazilərin xəritələrinin verilməməsi. Nəzərə almaq lazımdır ki, Ermənistan qeyd etdiyim klaster kaset sursatları haqqında konvensiyanın iştirakçısı deyil, həmçinin Ermənistan 1997-ci ildə Kanadanın paytaxtı Ottawa şəhərində qəbul edilmiş piyadalar əleyhinə minalar konvensiyasının da iştirakçısı deyil. Və burada çox mühüm bir hüquqi sual meydana çıxır. Əgər Ermənistan qeyd etdiyim konvensiyaların iştirakçısı deyilsə, qeyd edilən konvensiyaların müddəalarına riayət etməlidir, yoxsa yox? Bunun yalnız bir hüquqi cavabı var. Mütləq və mütləq formada riayət etməlidir. Nəzərə almaq lazımdır ki, Ermənistan 4 Cenevre Konvensiyasının və 2 əlavə protokolunun iştirakçısıdır və bu sənədlərin iştirakçısı olaraq həmin sənəddə qeyd edilən 2 mühüm prinsipə riayət etməlidir. Bunlardan biri fərqləndirmə prinsipidir, yəni mülki əhali və mülki infrastruktur obyektləri ilə legitim hərbi obyektlərin fərqləndirməsi və ikinci mühüm prinsip bu, müharibə üsullarının və vasitələrinin tədbiqi ilə bağlıdır. Bu, mütənasiblik prinsipidir. Qeyd etdiyim hər iki konvensiya, klaster, kaset sursatları haqqında konvensiya və 1997-ci il tarixli piyadalar əleyhinə minalarla bağlı qəbul edilmiş konvensiya beynəlxalq humanitar hüququn qeyd etdiyim iki prinsipinə əsaslanır və həmin iki prinsip nəinki beynəlxalq humanitar hüququn prinsipidir, həmçinin beynəlxalq adət hüququ normasıdır. Yəni, bu konvensiyanın iştirakçısı olmayan devlətlər belə heç bir hüquqi öhdəlik olmadan həmin prinsiplərə riayət etməlidirlər. Ermənistanın törətdiyi digər bir ağır cinayət bu, bizim əvvəllər işğal altında olmuş ərazilərdə qeyri-qanuni məskunlaşmanın həyata keçirilməsidir. Nəzərə almaq lazımdır ki, mülhə əhalinin müharibə dövründə müdafiəsi haqqında 4-cü Cenevra Konvensiyası və onlara bir sayılı əlavə protokol bu cür hərəkətləri qəti qadağan edir və qanunsuz məskunlaşmanı beynəlxalq humanitar hüququn ciddi pozuntusu elan edərək müharibə cinayəti kimi tövsif edir. Bunun təsdiqini həmçinin BMT-nin məhkəməsi tərəfindən işğal olunmuş ərazilərdə, Fələstin ərazilərində inşa məsələlər, divarın inşası ilə bağlı məhkəmənin qəbul etdiyi məsləhət rəyində də təsdiqini tapmaq olar. Mən fürsətdən istifadə edərək bir məsələyə də istərdim, diqqət yetirim. Qeyd etdiyim məsələ ilə bağlı Azərbaycanın cinayət məcəlləsində bəzi dəyişikliklərə ehtiyac var. Çünki Cenevra Konvensiyası və bizim cinayət məcəlləmizdə həyata keçirdiyimiz implementasiya tədbirləri işğalçı devlet tərəfindən öz əhalisinin bir hissəsinin işğal altında olan ərazilərə yerləşdirilməsini nəzərdə tutur. Ancaq son dövrlərdə biz müşahidə edirdik ki, nəinki Ermənistan ərazisi, hətta dünyanın digər devlətlərində də yaşayan etnik ermənilər və cürbəcür şəxslər bu ərazilərə köçürülürdü. Şübhəsiz ki, bu məqamın bizim cinayət məcəlləsində əks etdirilməsi mühüm əhəmiyyət kəsb edir və mühüm bir məsələyə də istərdim, diqqət yetirim. Bir müddət öncə Xocavəndin Edilli kəndində kütləvi məzarlıq aşkar edilmişdir və burada baxmayaraq ki, Ermənistan qeyd etdiyim Cenevra konvensiyaları və xüsusilə 3-cü Cenevra konvensiyası hərbi əsirlərə dair rəftar haqqında konvensiyanın müddəalarını
kobud şəkildə pozmuşdur və bu əməl ən ağır beynəlxalq cinayət sayılan müharibə cinayəti kimi tövsif edilir. Əlbəttə, 30 ilə yaxın bir müddətdə ermənilər daha geniş miqyasda beynəlxalq cinayətlər törədiblər. İstər müharibə cinayəti, istər hərbi, istər soyqırım, insanlıq əleyhinə cinayətlər. Və şübhəsiz ki, burada ən mühüm məsələlərdən biri bu cinayətlərin cəzalandırılması məsələsidir. Ümumiyyətlə, 2-ci Dünya Müharibəsindən sonra formalaşan beynəlxalq cinayətlərin təqibi mexanizmi iki pilləli xarakter daşıyır. Bu cür cinayətlər ilk növbədə dövlət daxili səviyyədə təqib edilir. Baxmayaraq ki, 1998-ci ildə Roma Diplomatik Konferansında Beynəlxalq Cinayət Məhkəməsi yaradılmışdı və onun nizamnaməsi 1 iyul 2002-ci ildən qüvvəyə minib və həmin məhkəmə orqanı təcavüz, soyqırım, müharibə cinayəti və insanlıq əleyhinə cinayətləri münasibətdə yurisdiksiyası var. Azərbaycanın hüquq mühafizə orqanlarında qeyd etdiyim cinayətlərlə çoxsaylı işlər var və son zamanlarda Azərbaycan məhkəmələrində həyata keçirilmiş proseslər bir daha onu göstərir ki, bu istiqamətdə zəruri işlər görülür və nəzəri bir problem olsa da mən buna da bir münasibət bildirmək istəyərdim. Nə Azərbaycan, nə Ermənistan Beynəlxalq Cinayət Məhkəməsinin statutunu, yəni nizamnaməsini ratifikasiya etməmişdir. Ancaq Beynəlxalq Cinayət Məhkəməsinin nizamnaməsinin 12-ci maddəsinə uyğun olaraq ərazisində soyqırım, insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər törədən dövlət həmin məhkəmə orqanının yurisdiksiyasını tanıyaraq məsələnin Beynəlxalq Cinayət Məhkəməsinə daşınmasını təmin edə bilər. Əlbəttə, bu çox mürəkkəb bir prosedurdur, ancaq nəzərə almaq lazımdır ki, sırf nəzəri cəhətdən bu cür imkanlar bizdə var. Hörmətli konferans iştirakçıları, mən artıq reqlamenti müəyyən qədər pozmuşam, ancaq hansı sual olarsa məmnuniyyətlə o sualları cavablandırmağa hazıram. Çox sağ olun. Hörmətli Nizam müəllim, təşəkkür edirik çox maraqlı çıxışınıza görə və mən əziz dostlar, xatırlatmaq istəyirəm ki, bizim bugünkü tədbirdə çox dəyərli millət vəkilləri, partiya sədrləri, media rəhbərləri, 3-cü sektor, hüquq müdafiə cəmiyyəsinin dəyərli təmsilçiləri iştirak edirlər. Ona görə də əlbəttə reqlament arzulanır ki, bizim salondan da çıxışlara imkan yarada bilək. Növbəti sözü mən hörmətli Nemət Əvəzova, Respublika Baş Prokurorluğunun İstintaq İdarəsinin rəisinə vermək istəyirəm və yeri gəlmişkən həm Vətən müharibəsi dövründə, həm ondan sonra eləcə də bir neçə gün öncə Baş Prokurorluq, hörmətli Kamran müəllim, bu məsələlərlə bağlı cəmiyyəti və beynəlxalq aləmi məlumatlandıran, yəni kifayət qədər ciddi informasiya bazisi olan bir konfransla, tədbirlə çıxış etmişdilər. Mən hörmətli Nemət müəllimə söz vermək istəyirəm, buyurun. Təşəkkür edirəm, Zahid müəllim. Bugün tədqiq olunan mövzu, təbii ki, bir istintaqçı kimi deyirəm, biz bu cinayətlərin istintaqını aparanda nə qədər çalışırıq, soyuqqanlı olaq, amma bu insana qarşı törədilən cinayətdir, zorakılığı, qəddarlığı təbliğ edən cinayətlərdir. Bu cinayətlər barəsində danışmaq üçün çalışacağım, reqlamentə riayət edeyim, amma mövzu həddindən çox böyükdür. Mən bayaq monitorlarda nümayiş etdirildi. Təkcə son 30 il ərzində Ermənistan dövləti tərəfindən Azərbaycan Respublikasına, onun mülki şəxslərinə, onun silahlı qüvvələrinə qarşı, onun infrastrukturlarına qarşı törədilən çoxsaylı cinayətlərin qısa deməli göstərildi monitorlarda bu məsələlər. Təbii ki, bu həmin cinayətlərin bir hissəsidir. Çox təəssüflər olsun ki, bugün Azərbaycan Respublikasına qarşı haqqı, ədaləti fərqli şəkildə, qərəzli şəkildə təqdim etməyə, şərh etməyə, pozmağa yönələn cəhətlər, yəni bayaq məndən öncə çıxış edən natiqlər də bildirdi, bu cəhətləri özündə ehtiva edən ikili standartlar mövcuddur. Yalnız son 30 ildə Azərbaycan Respublikasının 25
5% ərazisini işğal edərək onu işğal altında saxlayan Xocalı şəhərində, Azərbaycanın öz ərazisində, Xocalı şəhərində 92-ci ildə 613 mülk qətlə yetirən, hansı ki həmin şəxslər elə həmin dövrdə əsir götürülmüşdülər və xüsusi amansızlıqla, qəddarlıqla, əllərində hər hansı bir silah olmadan bu əsir götürülmüş bu şəxslər qətlə yetirilmişdilər. Bu cinayəti törədən şəxslər bütün dünyaya məlum olduğu halda nə beynəlxalq hər hansı bir dövlətlər və beynəlxalq təşkilatda bu məsələdə nədənsə onların yadına təqsirsizlik prezumsiyası düşür və dövləti, hakimiyyəti, həmin cinayəti törədən şəxsləri məsuliyyətə cəlb etmək üçün müvafiq tədbirlər görmürlər. Ancaq son dövrdə sosial şəbəkələrdə bir neçə Ermənistan hərbi qulluqçusunun əsir kimi götürülmüş, belə iddia olunan Ermənistan hərbi qulluqçusunun qətlə yetirilməsi və Ermənistan hərbi qulluqçularının meyitləri üzərində təhqir edici hərəkətlərə yol verilməsi barədə hələ ki mənbəyə məlum olmayan bir neçə videonun yayılmasını az qala Azərbaycan dövlətinin soyqırım siyasəti kimi qələmə verirdilər. Mən bir daha Azərbaycan Respublikası Baş Prokurorluğunun nümayəndəsi kimi bəyan etmək istəyirəm ki, Azərbaycan dövləti hüquqi dövlətdir və yayılmış hər bir video ilə bağlı dərhal prokurorluq orqanı olaraq buna reaksiya bildirilib, həmin faktlarla bağlı Baş Prokurorluqda Cinayət Məcəlləsinin 115-ci maddəsi ilə cinayət işi başlanılıb, hazırda bu faktlarla əlaqədar 10 cinayət işinin ibtidai istintaqı davam etdirilir. Əgər videoda əks olunduğu kimi, iddia edildiyi kimi həmin şəxslərin, hərbi qulluqçuların təqsiri sübut olunarsa, ümumiyyətlə cinayət faktının olması öz təsdiqini taparsa, təbii ki, cinayət məsuliyyəti məsələsi həll oluna bilər. Və istintaqın gedişinə hər hansı bir dövlətin və beynəlxalq təşkilatının bir bəyanatı təsir göstərə bilməz. Təsəvvür edin ki, cəmi bir neçə gün qabaq, yəni 2 oktyabr 2022-ci il tarixdə Azərbaycan Respublikası hərbi qulluqçuları tərəfindən törədilməsi iddia edilməklə yayılan video görüntülərlə bağlı bir çox beynəlxalq təşkilatlar, dövlətlər istintaqın nəticəsini gözləmədən Azərbaycan insanını, Azərbaycan xalqını dinc yanaşı yaşamayan xalq kimi qələmə verməyə çalışdılar. Halbuki bu dövlətin ərazisində Ermənistandan fərqli olaraq 20-yə yaxın millətin nümayəndəsi, o cümlədən 120 min erməni əsirli şəxs yaşayır. Və onların hüquqları da Azərbaycan insanı ilə bərabər şəkildə, həm siyasi hüquqları, həm sosial hüquqları, həm hakimiyyətdə təmsil olunmaq, dövlət idarəsində təmsil olunmaq hüquqları bərabər şəkildə təmin olunur bu dövlətin ərazisində. Yəni bu dövləti, belə bir bu xalqı, belə iddiam etmək təbii ki, yol verilməzdir. Və bunu qabardan beynəlxalq təşkilatlar, dövlətlər, mən öz mövqeyimi çatdırıram, Azərbaycana qarşı törədilən cinayətlərin bir xronologiyasına bir nəzər salsınlar. Elə, yalnız qısa bir müddət öncə bu monitorda o cinayətlərin qısa xronologiyası öz əksini tapdı. Ermənistan Respublikasının hərbi siyasi rəhbərliyinin, silahlı qüvvələrinin Azərbaycan Respublikasına qarşı törətdiyi çoxsaylı qəddar amansır cinayətlər barədə öz hal-hazırda Baş Prokurorluqda istintaqı aparan cinayət işləri üzrə kifayət qədər təsdiqini tapan cinayətlər var. Bunu bütün dünyaya dövlət səviyyəsində bəyan etmişik. Amma bayaq şərh elədiyim videoları görən insanlar, görən dövlətlər və ya təşkilatlar nədənsə o soyqırım cinayətini görə bilmirlər. Yalnız Vətən müharibəsi dövründə Azərbaycan Respublikasına təhvil verilmiş çoxsaylı Azərbaycan Respublikasının hərbi qulluqçularının nəşləri tərəfimizdən ekspertizadan keçirilib. Nələrlə rastlaşmışıq, nələr görmüşük? O nəşlər üzərində xüsusi qəddarlıq, amansız rəftar əlamətləri
bir neçəsinin diri-diri boğazını kəsilməsi, üz dərisinin soyulması, qulaq seyvanlarının kəsilməsi, burunlarının kəsilməsi, belə bir qəddarlığın biz şahidi olmuşuq və cinayət işin materiallarında kifayət qədər bu faktlar öz təsdiqini tapır. Niyə buna reaksiya verə bilmirlər bəs? Çünki ikili standartlar buna imkan vermir. Videolara gəldikdə mən Ermənistan hərbi qulluqçularının çəkərək sosial şəbəkələrdə paylaşdığı videolar da var. Bunlarla da bağlı Baş Prokurorluğun İstintaq İdarəsində hal-hazırda istintaq davam etdirilir. Və həmin videolarda bir neçə faktı göstərə bilərəm. Əsir götürülmüş bir hərbi qulluqçunun boğazını kəsilərək öldürülməsi, yaralı olan, hər hansı bir müqavimət göstərmək iqtidarında olmayan, əl-ayağı tərpənməyən hərbi qulluqçunun başına avtomatın qundağı ilə çoxsaylı zərbələr vurularaq qətlə yetirilməsi. Çoxsaylı belə misallar çəkə bilərəm. Meyitlər üzərində təhqir edici hərəkətlərə yol verilməsi. Yəni bizim insanımız insan deyil, erməni insandır. Bu yol verilməzdir, bu belə bir hallar. Mən mövzudan çox kənara çıxdım. Ümumiyyətlə, Baş Prokurorluq tərəfindən tətbiq olunan mövzu ilə bağlı bir neçə məsələləri xüsusi vurğulamaq istəyirəm. Xronologiya keçmək istəyirəm. Təkcə 88-94-cü illər ərzində Ermənistan dövlətinin dəstəyi ilə Azərbaycan Respublikası ərazisində törədilən 38 terror hücumu zamanı 1105 nəfər mülki şəxs qətlə yetirilib, 1180 nəfər mülki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri almışdır. Bir neçəsini vurğulayım. 20 noyabr 91-ci ildə Xocavənd rayonunun Qarakənd kəndində Mi-8 helikopterinin vurulması, 22 nəfər dövlət vəzifəli şəxs qətlə yetirilmişdi. 24 may 90-cı ildə Bağanis ayrım qətliamında 7 nəfər mülki şəxs, 23 dekabr 91-ci ildə Meşəli qətliamında 25 nəfər, Xocalı faciəsindən öncə, belə deyək, buna təlim keçərək Xocalı faciəsinə hazırlaşan erməni silahlı qüvvələri 14 fevral 92-ci ildə Qaradağlı qətliamında 67 nəfər mülki şəxsi qətlə yetirilmişdir və cəmi 20 gün keçməmiş Xocalı şəhərində 613 mülki şəxsi xüsusi qəddarlıqla əsir götürərək soyqırım cinayəti törətdilər. Dayanmadı bu cinayətlər. Kəlbəcər rayonunun Ağdaban kəndində 8 fevral 92-ci ildə 8 aprel 92-ci ildə 67 nəfər mülki şəxs. Kərkicahanda 28 dekabrda 17 nəfər mülki şəxs. Tunel qətliamı adlandırılır. Kəlbəcər rayonunun Comərt kəndinin çıxışında yerləşən tunelin qarşısında 26 nəfər Ermənistan silahlı qüvvələrindən qaçmağa çalışan, hər hansı bir silahı olmayan, müqavimət göstərə bilməyən mülki şəxslər 26 nəfər maşını ilə bir yerdə qətlə yetirdilər. Bir gün itkin düşmüş şəxs kimi həmin şəxslər müvafiq dövlət komissiyasında qeydiyyatdadır. Meyitlərini yandırıblar, maşınlarını yandırıblar. Çoxsaylı istintaq hərəkətləri aparmışıq həmin ərazilərdə. Şahidləri dindirmişik. Hələ ki, meyitlərin olduğu yerlər barədə bizə nə qarşı tərəfdən məlumatlar təqdim olunmuyub. Təbii ki, bu cinayəti törədənlər bunu bilirlər. Başlı bel faciəsi 18 aprel 93-cü ildə 12 nəfər bir uşaq olmaqla qətlə yetirilmişdi Ermənistan hərbi qulluqçuları tərəfindən. Bunların da silahı yox idi. Onlar da əsir götürülməyə cəhd edilmişdi və əsir götürülərkən 12 nəfər qətlə yetirib digər hissələri əsir götürülmüşdü. Bir hissəsi qaçıb canlarını qutara bilmişdilər. Bu faktlarla bağlı prokurorluq orqanlarında 1200-ə qədər cinayət işləri başlanılıb. Ümumilikdə mən 300 hazırki dövrə qədər, 2022-ci ilin hazırki dövrünə qədər 360 bu cinayəti törədən şəxslər, orada həm Ermənistan vətəndaşları var, həm digər dövlətlərin vətəndaşları var. 360 şəxs cinayət məcəlləsinin müxtəlif maddələri ilə təqsirləndirilən şəxslər qismində cəlb olunaraq axtarışları elan olunmuşdur.
İtkin düşmüş şəxslərlə bağlı məsələyə toxunmaq istəyirəm. Hazırki tarixə dək Dövlət Komissiyasında 3890 nəfər itkin düşmüş şəxs qeydiyyatdadır. Azərbaycanı hərbi əsrlərlə qəddar davranışda iddiam edən dövlətlər bilməlidirlər ki, məhz hərbi əsrlərlə rəftara dair, müharibə zamanı mülki şəxslərin müdafiəsinə dair konvensiyaların, beynəlxalq silahlı münaqişə qurbanlarının müdafiəsinə dair protokolun müddiaları Ermənistan tərəfindən pozulmuşdur. Və bunu pozan şəxslər, təbii ki, mən hər birini demirəm, bunu pozan şəxslərin bir çoxunun biz təqsirini müəyyən eləyərək onları təqsirinə cəlb eləmişik, axtarışlarını vermişik. Və bu xronologiya davam edir. 2016-cı ilin aprel ayında aprel döyüşləri kimi adlandırılır. Azərbaycanın 5 rayonuna hücumlar təşkil olmuşdur Ermənistan Respublikası tərəfindən. Ağdam, Tərtər, Görənboy, Füzuli, Ağcabədi rayonlarına 6 nəfər mülki şəxs öldürülmüşdür. 2020-ci ilin iyul ayında, iyul döyüşləri adlandırırıq bunu. Bir nəfər mülki şəxs qoca yaşında şəxs qətlə yetirilmişdi. Çox saylı əmlaklar dağıdılmışdı, məhv edilmişdi. Bu faktlarla da bağlı hal-hazırda prokurorluq orqanlarında, yəni 1-ci aprel döyüşləri ilə bağlı 35 cinayətçinin digər 2020-ci ilin iyul hadisələrlə bağlı 4 cinayətçinin dahi istintaqı Baş Prokurorluğun İstintaq İdarəsində davam etdirilir. Minalarla bağlı məsələlərə toxunmaq istəyirəm. Bununla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində mina partlayışları nəticəsində qətlə yetirilmiş mülki şəxslərlə əlaqədar 34 mülki şəxs qətlə yetirilib. Bu minalar Ermənistan tərəfindən məqsədli şəkildə işğaldan azad olunmuş ərazilərə, hətta həmin əraziləri tərk etdikdən sonra çox saylı basdırılmış minalar da aşkar olunur. Müdafiə Nazirliyinin əməkdaşları burada iştirak edilir. Onlar daha əyani görüblər. Bizim İstintaq İdarəsinin, İstintaq Korpusunun əməkdaşları hadisə yerinə baxış zamanı bunları aşkar ediblər. 14 iyul 2022-ci il tarixdə Xocavənd rayonunun Tağaver kəndi ərazisində infrastrukturun bərpası ilə bağlı iş aparan bir əməkdaş minaya düşmüşdü. Həmin əraziyə hadisə yerinə baxış keçirilərkən lap yeni basdırılmış tank əleyhinə minanın olmasını biz orada aşkar elədik. Anaman əməkdaşları ilə bir yerdə Müdafiə Nazirinin əməkdaşları iştirak edirdi. Lap yeni basdırılmış. Yəni hətta müharibə və bitir. Azərbaycan öz torpaqlarını işğaldan azad edib və buna baxmayaraq 10 noyabr tarixli bəyanatın şərtlərini pozaraq orada qalmış işğaldan azad olmuş ərazilərimizdə Azərbaycan yenə də humanist addım olaraq qalmış bəzi Ermənistan əsrli şəxslər buna cəhd ediblər və orada minanın bastırılmasına nail olublar. Müdafiə Nazirliyi tərəfindən 2022-ci ilin avqust-oktyabr ayları ərzində Laçın rayonunda, Kəlbəcər rayonunda, Daşkəsən rayonunun ərazisində Tərtər su qovşan istiqamətində yeni bastırılması ehtimal edilən 9000-ə yaxın piyada əleyhinə, 2500-ə yaxın tank əleyhinə minalar aşkar edilib, zərərsizləşdirilib. Mən Ermənistanın Azərbaycana qarşı törətdiyi müharibə cinayətləri ilə bağlı bu yalnız müharibə cinayətləri adlandırmıram. Eyni zamanda bu ictimai təhlükəsizliyə əleyhinə olan cinayətlər də var bunların içərisində. Nəyə görə biz bunu bəzilərini Gəncə terroru adlandırırıq, Bərdə terroru adlandırırıq, Tərtər terroru adlandırırıq. Azərbaycanın münaqişə dövründə, vətən müharibəsi dövründə 20 yaşayış məntəqəsi hücumlara məruz qalmışdı. Onlardan 15-i ümumiyyətlə keçmiş təmas xəttindən 50-100 kilometr radiusda yerləşən mülki əhalinin yaşadığı ərazilər idi. Heç birində hər hansı bir hərbi hədəf yox idi. Aydın görünən mülki şəxslərin yaşadığı ərazilər idi.
Bu faktlarla bağlı, yəni 44 gün davam edən vətən müharibəsi dövründə Azərbaycan Respublikasının mülki şəxslərinə, infrastrukturuna qarşı Ermənistan Respublikasının silahlı qüvvələri hərbi siyasi rəhbərliyi tərəfindən törədilmiş cinayətlərlə bağlı 87 fakt üzrə 87 cinayət işi başlayaraq istintaqını aparmışıq. 36 şəxs təqsirlənən şəxsində təqsiri sübutlarla müəyyən olunaraq axtarışa elan olunub. Bu cinayət işlərindən 39-u yalnız mülki insanların, mülki obyektlərin hədəf alınması ilə bağlıdır ki, bunun gedişində 124 mülki şəxs qəsdən öldürülmüşdür, 525 mülki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri almışdır. Onların öldürülən mülki şəxslərdən 14-ü uşaq idi, 28-i qadın idi. Xəsarət alan şəxslərdən 101-i qadın idi, 52-si uşaq idi. Azərbaycan Respublikasının mülki infrastrukturuna, mülki obyektlərə 47 milyon manatdan artıq, hələ ki bu rəqəm təbii ki dəqiqləşdirilir, 47 milyon manatdan artıq ziyan vurulub təkcə 44 günlük vətən müharibəsi dövründə Ermənistan silahlı qüvvələri tərəfindən. Muzlu döyüşçülər, 17 muzlu döyüşçünün şəxsiyyəti tərəfimizdən müəyyən edilərək beynəlxalq axtarışa verilib. Bugün Azərbaycanı muzlu döyüşçü cəlb eləmək və hərbi əməliyyatda muzlu döyüşçüdən istifadə etməklə ittiham edirlər. VOM adlı təşkilat var. Terror təşkilatı kimi fəaliyyət göstərir. Ayrı-ayrı dövlətlərdən üzvlər cəlb edirlər və Azərbaycanın işğal olunmuş ərazilərində terror təlimindən qabaq orada təlimlər, terror təliminə hazırlıq məqsədi ilə təlimlər keçirirlər. Dövlət səviyyəsində dəstəklənir, Ermənistan dövlətinin səviyyəsində dəstəklənirdi. Onlar necə ola bilər ki, bir mülki bir qrup, ictimai təşkilat deyək və yaxud da ki, bilmirəm, hər şey adlandırmaq olar. Bu təşkilatı dövlət silahla, sursatla, texnika ilə təmin edir ki, get Azərbaycan işğal olunmuş ərazilərində təlimlər keçir. Adını hüquqi dövlət deyən hər hansı bir dövlətdə buna yol vermək mümkündür mü? Bugün Azərbaycanı muzlu döyüşçülərlə ittiham edirlər. Yeri gəlmişkən, sabah bilirsiniz, Gəncə şəhərində Gəncə terrorunun ildönümüdür. Gəncə şəhərinə Ermənistan silahlı qüvvələri tərəfindən 5 tarixdə, 4, 5, 8 oktyabrda, 11 oktyabrda və 17 oktyabr tarixlərində 2020-ci ildə mülki infrastruktur, mülki insanlar hədəf alınmaqla hücuma məruz qalmışdılar. 26 mülki şəxsimiz qəsdən öldürülmüşdür. Çoxsaylı obyektlər, evlər, yaşayış məntəqələri, məscidlər və s. Yəni hədəf alınmışdı, zərər yetirilmişdi. Hansı silahlarla hücum olunmuşdu? Hadisə yerinə baxışlar zamanı 9K58 Smerç tipli reaktiv yayılım atəşli sistemlərdən SCAT-B Elbrus tipli böyük dağıtıcı gücə malik operativ taktiki təyinatlı balistik silahlardan istifadə olunmuşdur. Birinci mən özür istəyirəm yekunlaşdıram. Birinci hücum Smerç tipli raketlərdən istifadə edilməklə mülki əhali hədəf alınmışdır və sonrakılar artıq daha çox mülki əhalini qətlə yetirmək, əhali arasında vahimə yaratmaq, ictimai təhlükəsizliyi pozmaq, Azərbaycan dövlətini, beynəlxalq təşkilatları artıq bu hərbi bu əməliyyatlardan yayındırmağa nail olmaq və qərar qəbul etməsinə təsir göstərmək məqsədi ilə bu hücumlar təşkil olunmuşdur. Mən reqlamenti çox pozuram deyəsən, ona görə yəni istintaq idarəsində çox saylı belə cinayətçilərin istintaqı aparılır. Eyni zamanda ekoloji cinayətlər Azərbaycanın 10 rayonu üzrə 54 yataqları istismar olunub, çox saylı ziyan faktları tərəfimizdən müəyyən olunub. Təkcə 16 milyard Azərbaycanın işğal olunmuş ərazilərində ayrı-ayrı dövlətlərin hüquqi fiziki şəxsləri cəlb olunmaqla belə talançılıq fəaliyyəti aparılmışdır. Təbii ki, bu çox danışmaq olar.
bu cinayetlerle bağlı, lakin vaxtın azdığını ve reglamenti nəzərə alaraq teşekkür ederim, çıxışımı yekunlaştırdım. Hürmetli Nemet Mənim, çok teşekkür ederim. Elbette biz çok arzuluyoruz. Mən heç bir çıxışa şərh vermeyeceğim. Çok maraqlı, son derece etraflı, sambalı bir fikirlerinizi bölüştünüz. Uzun 10 illerin problemlerine geniş uyğu yer verdiniz. Yalnız bircə şərhi vermək istəyirəm bir cümlə ilə ki, Azərbaycana qarşı son hadisələr üzərindən qlobal kampaniya aparan qüvvələrin içərisində Qarabağdan və işğaldan qazanan kampaniyalar, banklar və ya bank təmsilçiləri də iştirak edirlər. Onlar sanki bu yolla Azərbaycana təzyiq edirlər ki, indi həmin mövqələrə, keçmiş mövqələrini onlara qaytarıb özünə verək. Bax, savaşın içərisindəki elementlərdən biri də budur. Əziz dostlar, mən növbəti sözü vermək istəyirəm Müdafiə Nazirliyi İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən Polkovnik Elşad Əbilova. Mən xatırlatmaq istəyirəm ki, 12-14 sentyabr şərti Ermənistan-Azərbaycan sərhəddində məlum hərbi toqquşmalar zamanı əslində şəhidlərimizin qanı ilə çəkilən sərhədlərdən Yəni, sərhədlər hadisəsindən sonra çox dəyərli, hər zaman vətən səngərində olan Mişahin Məmin Elşad Əbilovla müsahibəsi olmuşdu və biz onu oradan tanıyırıq və çox da yaxşı bir diksiya ilə o strateji yüksəkliklərdən, 57 hərbi mövqədən, 8 strateji yüksəkdən yaxşı bir təqdimatlar olmuşdu. Buyursun, Elşad Məmin, biz dinləyirik. Sağ ol. Çox sağ olun, Zahid Məlim. Hörmətli millət vəkilləri, dəyərli media mənsubları, xanımlar və cənablar. Etnik nifrət hissinə köklənmiş Ermənistan adlı bir dövlətin Azərbaycan torpaqlarında hərbi cinayətlər törətməsi, Azərbaycan xalqına qarşı yüz illərlə soyqırım, etnik təmizləmə və digər hərbi cinayətlərdə iştirakı təbii ki, hər bir Azərbaycanlını və şəxsən hərbi qulluqçuları dərindən hiddətləndirir. Təbii ki, Ermənistanın Azərbaycana qarşı son 200 illik mübarizəsində Azərbaycana qarşı ən ağır cinayət törətmiş 613 nəfər vətəndaşımızı qətliamına şahidlik etmiş Xocalı faciəsinin hələ də Dünya Ədalət Məhkəməsində layiqincə qiymətləndirilməməsi hesab edirəm ki, dünya ədaləti üçün qara bir ləkədir. Azərbaycan torpaqlarında ermənilərin hərbi cinayətləri son 30 ildə ən yüksək pik həddə çatmışdır. Təbii ki, bir hərbiçi olaraq son 30 ildə hərbi xidmətdə olan şəxs kimi deyə bilərəm ki, Azərbaycanın işğal olunmuş ərazilərində Ermənistan silahlı qüvvələri tərəfindən sayı ölçülməyən qədər hərbi cinayətlər baş vermişdir. Bu hərbi cinayətlərin ən böyüyü təbii ki, Azərbaycanın süveren ərazilərinin işğal olunması, Azərbaycan ərazilərində məcburi insanların yerləşdirilməsi, Azərbaycanın 1 milyondan çox insanın qaçqın hala gətirilməsi, 20 mindən artıq vətəndaşımızın qətlə yetirilməsi, 50 mindən artıq vətəndaşımızın yaralanması və 4 minə qədər vətəndaşımızın hal-hazırda hələ də əsirdə olmasıdır, itkin olmasıdır. Təbii ki, Azərbaycan dövləti beynəlxalq humanitar hüququn bütün qaydalarına riayət edərək, həm 44 günlük vətən müharibəsində, həm də ondan əvvəlki dövrlərdə Ermənistanın həm mülkü, həm hərbi qulluqçularına qarşı bu qaydalar əsasında davranmışdır. Nəzərdə çatdırıram ki, 44 günlük vətən müharibəsində təbii ki, Azərbaycan ordusunun keçirdiyi və Ali Baş Komandanın rəhbərliyi altında dəmir yumruq əməliyyatı zamanı Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən də ermənilər əsir götürülürdü. Lakin biz bütün qaydalara riayət edərək həmin əsirləri müvafiq təşkilata təqdim edərək onların üzərində hər hansı bir onlara qarşı zorakılıq, hər hansı bir təhqir və təhdid edici heç bir hərəkətə yol verməmişik. Əfsuslar olsun ki, Ermənistanın dövlətinin onun hərbi qulluqçularının Azərbaycanlara qarşı etnik təmizləmə, Azərbaycanlılara qarşı nifrəti həm bu müharibədə, həm ondan əvvəlki
döyüş əməliyyatlarında da özünü bir daha göstərmişdir. 44 günlük vətən müharibəsində Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi altında düşmənin özünün adlandırdığı keçilməz Ohanyan səddini qısa bir müddətdə yararaq xalqımıza 30 illik bir 30 il gözlədiyimiz bir qələbəni bəxş etdi. Təbii ki, şəhidlərimizin qanı canı bağısına, Qarabağ torpağının şəhidlərin qanına bulaşdığı torpaqlara şəhidlərimizin qanının hopduğu bir ərazidə bizim ordumuz, silahlı qüvvələrimiz düşmənə sarsıcı zərbələr indirdi. Və bu sarsıcı zərbələrə cavab biz Ermənistanın hərbi cinayətlərinə cavab vermiş kimi olduq. Yəni biz nə mülki insanlara, nə hər hansı bir qadağan olunmuş hərəkət etdik, nə də ki hərbi qulluqçularına qarşı beynəlxalq konvensiyalarda göstərilmiş qaydaların əksinə olaraq hər hansı bir hərəkətə yol verdik. Təbii ki, Azərbaycan ordusunun gücünü düşmən 44 günlük vətən müharibəsində hiss etdi. Onların adlandırdığı o sədləri, keçilməz sədləri keçdi və hər bir gün Azərbaycanın işğalda olan kəndini, şəhərini, rayon mərkəzini biz azad edə-edə öz müqəddəs məqsədində çatırdıq. Və bir şey sizə etiraf edeyim ki, hər bir rayonu, hər bir kəndin ərazisində daxil olarkən, işğaldan azad edərkən biz həm sevinirdik, həm də içimizdə nifrət və qisas hissləri bir daha alovlanırdı. Çünki 30 il işğal altında olmuş torpaqlarımız, kəndlərimiz viran qalmış, darmadağın edilmiş, məscidlərimiz dağıdılmış və Azərbaycanın həmin rayonlarda olan infrastrukturları yerlə yeksan edilmişdi. Amma bu, bir daha biz bunları görərək, üzərimizə düşən məsuliyyəti daha da dərindən dərk edərək düşmənə qarşı nifrət və qisa hisslərimiz daha da artırdı və o böyük qələbəyə biz bir daha yaxınlaşırdıq. Təbii ki, Azərbaycan ordusu düşmənin bir çox 2-ci Qarabağ, 2-ci 44 günlük vətən müharibəsindən sonra da düşmənin təxribatlarına layiqli cavab verdi və bu layiqli cavabın nəticəsi kimi həm Sarıbaba əməliyyatında, həm qisas əməliyyatında, həm də 12-14 sentyabr Kəlbəcər, Laçın və Daşkəsən rayonları ərazisində şərti sərhəd mövqeyində olan döyüşlər zamanı Azərbaycan ordusu bir daha düşmənə öz gücünü göstərdi. Təbii ki, ordumuz üçün ən böyük problemlərdən biri hal-hazırda da minalanmış sahələrin təmizlənməsidir. Çünki düşmən 30 il ərzində milyondan çox Azərbaycan ərazisində mina bastırmış və onların hətta belə demək olar ki, qalaq-qalaq, bəzən də onların xəritələrini, bəzən də onları parakəndə şəkildə səpmiş və özlərinin də hal-hazırda təqdim edə biləcəyi bir sənəd yoxdur. Düşmən bizə mina sahələrini təqdim etmir, etdiklərin də tam real vəziyyətə cavab vermir. Amma Azərbaycan ordusu 44 günlük vətən müharibəsi başa çatdıqdan sonra ordumuz tərəfindən, mühəndis qoşunları tərəfindən aşağıda sadaladığım işlər görülmüşdür. 10 noyabr 2020-ci il tarixdən bugünədək Azərbaycan ordusunun mühəndis qoşunları tərəfindən 27.590 hektar ərazi mina və partlamamış hərbi susatlardan təmizlənmişdir. 2477 ədəd tank əleyhinə mina, 8786 ədəd piyada əleyhinə mina, 10.310 ədəd partlamamış hərbi sursat, cəmi 21.573 ədəd aşkar olunub və zərərsizləşdirilmişdir. 13 sentyabr 2022-ci il tarixdən Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisində 90 ədəd tank əleyhinə mina, 3.287 ədəd piyada əleyhinə mina aşkar edilmişdir. Onlardan 2.480 ədədi 2021-ci ildə Ermənistanda istehsal olunan PMN e-minaları, qalanları isə 2016-2019-cu il istehsal olunan minalardır. Düşmən minalarının partlayışının nəticəsində 8 nəfər hərbi qulluqçumuz şəhid olmuşdur, 85 nəfər hərbi qulluqçumuz yaralanıb, 20 ədəd hərbi texnika yararsız hala düşmüşdür. Təbii ki, bu minalar hamısı 44 günlük vətən müharibəsindən sonra düşmən tərəfindən bastırılmışdır. Ermənilərin Azərbaycanlara qarşı nifrətinin daha bir nümunəsini qeyd etmək istəyirəm. Həm birinci, həm də ikinci Qarabağ müharibəsində minaların xaotik şəkildə bəzən qala-qala bastırmaqla, həmçinin iki ədəd piyada əleyhinə minanı bir-birinin üzərinə qoymaqla, tank əleyhinə mina ilə piyada əleyhinə minanı yan-yana yerləşdirməklə, minalar sahələrinin axtarışını çətinləşdirmək üçün dəmir hissələrinin və mismarların həmin sahələrə səpələnməsi ilə, digər sürpriz bombaların və minaların partlayışının gücləndirilməsi vasitələrindən istifadə edilmişdir.
Təbii ki, bu da axtarış işlərinin aparılmasına böyük maneçilik törədir. Beynəlxalq konvensiyalara qadağan edilmiş kasetli və fosforlu mərmilərdən 7 oktyabr 2022-ci ildə İkinci Qarabağ müharibəsi zamanı şəxsən şahidi olduğum Cəbrayıl rayonuna fosforlu bomba tətbiq edilmiş, Şuşada və digər işğaldan azad olunmuş ərazilərdə isə kasetli və fosforlu mərmilər aşkar edilmişdir. Ermənistan işğal olunmuş ərazilərdə evləri, tikililəri sökərək atəş mövqələri, özlərinin fikincə keçilmiş hədləri yaratmışlar. Lakin onlar Azərbaycan ordusunun gücünü hesablamamışdılar. Hal-hazırki dövrdə Azərbaycan ərazilərində tapılmış insan qalıqlarının həm Fərrux əməliyyatları zamanı tapılmış, həm də Edilli kəndində tapılmış bu vətəndaşlarımızın, hərbi qulluqçularımızın cəsədlərinin bir daha tapılması, bir daha Ermənistanın Azərbaycan ərazisində hələ hərbi cinayətlərin nə qədər açılmamış hissəsinin olduğunu bildirir. Və biz ehtimal edirik ki, bu cəsədlərdən, bu kütləvi məzarlıqlardan biz yenə də rast gələ biləcəyik, çünki bizim 4000-ə yaxın insan vətəndaşımız, soydaşımız itkin sayılır və bəziləri də əsirlikdədir. Hörmətli tədbir iştirakçıları, bütün bu hərbi cinayətlərin cavabını Azərbaycan ordusu 44 günlük vətən müharibəsində və sonradan şərti dövlət sərhədində baş verən əməliyyatlar zamanı düşmənə göstərdi. Lakin, əgər bizim Ermənistan kimi bir dövlət, Ermənistan adlı bir dövlət kimi qonşumuz varsa, təbii ki, bizim daima silahlı qüvvələrimiz, ordumuz ən yüksək keyfiyyətə malik olmalıdır, ən yüksək səviyyədə silahlanmalıdır. Müzəffər Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan ordusunun müharibədən sonraki dövrdə müasir silah texnika ilə təmin olunması, Azərbaycan ordusunun maddi texniki təminat bazasının möhkəmləndirilməsi, yeni ştat strukturuna keçməklə Qardaş Türkiyə Respublikasının təhsil modelinə, ordusu modelinə yaxınlaşmaqla biz bu işlərin öhdəsindən gəlirik. Və təbii ki, indi də, gələcəkdə də Azərbaycan ordusunun düşmənin hər hansı bir cəhdinin qarşısının alınması üçün vacib işlər və tədbirlər görülür. Və biz, əgər bizim suveren dövlətimizə, bizim müstəqilliyimizə, ərazi bütövlüyümüzə, hər hansı bir dövlət tərəfindən, hər hansı bir qəsd olarsa, hər hansı bir təxribat törədilərsə, onlar qarşısında yenə də güclü Azərbaycan dövlətini görəcəklər və güclü dəmir yumruğu görəcəklər. Cənab Prezidentimizin də qeyd elədiyi kimi, əgər ermənilər rahat yaşamaq istəyirlərsə, əgər onlar bizim torpaqlarda, bizim vətəndaşlığımızı qəbul edib yaşamaq istəyirlərsə, bizi əsəbləşdirməsinlər, özlərini yaxşı aparsınlar. Yaxşı aparsalar, onda rahat yaşaya bilərlər. Yox, əgər bir daha bizə qarşı hər hansı bir təxribat, bəyanat, hərəkət olarsa, qarşısında güclü Azərbaycan ordusunu, qarşısında dəmir yumruğu görəcəklər. Diqqətinizə görə təşəkkür edirəm. Böyük Britaniyanın baş naziri Liz Trussın